Bəli, üçüncü dəfədə Milli Şuranın miting müraciətinə yox deyildi, absurd əsaslarla yox deyildi, məqsəd uyğun saymırlarmış bunlar. Sizin kimsiz ki, məqsəd uyğun saymayasınız? Xalq məqsəd uyğun sayır. Konstitusion hüquqdur bu, konstitusion hüquq. Açıq-aşkar konstitusiyanın ayaq altında tapdalayırlar. Bəs nəyə görə bunu eləyirlər? Çünki qorxulur. Baxın, nə qədər təbliğat aparırlar, aparsınlar, istəyirlər 50-100 dəmir yumruq abidəsi qoysunlar, özləri haqqında olmazın bəlağətli çıxışlarını yaltaqlara təşkil etdirsinlər, özləri bilirlər ki, xalq narazıdır. Bəli, xalq narazıdır və əgər meydanlara toplaşmaq, dincə etiraz etmək imkanı olacaqsa, Azərbaycanda da çox kütləvi etiraz aksiyaları olacaq. Mən sizi əmin edirəm ki, bilirəm indi, bizim xalqımızın xeyli hissəsi Gürcüstanda xüsusilə, hətta Ermənistanda da baş verənlərə, o sərbəst şəkildə mitinglərin keçirməsinə müəyyən mənada bəlkə də həsədlə yanaşır. Mən sizə əmin edirəm ki, Azərbaycanda o imkanlar olsa, Azərbaycanda daha kütləvi olar bütün bu etirazlar. Ona görə də Azərbaycan hakimiyyəti bunu etiraf etmiş oldu. Azərbaycan hakimiyyəti etiraf edir ki, o heç də özünün təbliğ elədiyi kimi güclü deyil, xalqdan beli bağlı deyil, xalqın ona qarşı olduğunu bilir, hətta onu da bilir ki, baxmayaraq ki, son 30 ildə represiyalar öz pikindədir. Bugün Azərbaycanda məhbəslərdən 300 nəfərə yaxın siyasi məhbus var, amma Xalq Cəbhəsinin və Milli Şuranın simasında bugün də 10 minlərlə insanın kütləvi dinc etirazını təşkil edə biləcək qüvvə də var Azərbaycanda. Və Azərbaycan hakimiyyəti də bunu izlədi ki, bütün bu məhdud imkanlara baxmayaraq, biz yüz minlərlə insanı bu mitinglərlə bağlı təbliğatla əhatə elədik hər dəfə və eyni zamanda minlərlə cəbhəçi, ən azı cəbhəçi, deməli bu mitinglərin təşkilatçısı olmağa hazır olduğunu bəyan elədi. Biz demək olar ki, ay yarım, iki aya yaxındır ki, mitinglərlə bağlı ciddi kampaniya aparırıq və Azərbaycan hakimiyyəti onu da anladı ki, bizim mitinglər üçün irəli sürdüyümüz tələblər çox legitim tələblərdir. Azərbaycan xalqının ürəyindən xəbər verən tələblərdir. Demək olar ki, Azərbaycan cəmiyyətinin heç bir qatından bizim tələblərimizə etiraz gəlmədi. Heç bir qrup, heç bir təbəqə durub bizimlə mübahisə aparmadı ki, siz nəyə görə siyasi məhbuslara azadlıq tələb edirsiniz? Kimsə durub, nəyə görə Azərbaycan Xalq Cəbhəsi Partiyası, Milli Şura azad seçki tələb edir kampaniyası bizə qarşı apara bilmədi? Kimsə durub deyə bilmədi ki, nəyə görə siz, o bəzi deputatlar demişdilər vaxtilə, belə qeyri-etik tələb irəli sürürsünüz ki, uşaq pulu verilsin. Cəmil müəllim demişdən, özləri uşaq pulu ilə böyüyənlər indi uşaq pulu istənilməsini qeyri-etik sayırlar, yerində olmayan tələb hesab edirlər. O cümlədən, maaşların, pensiya və müavinətlərin artırılması ilə bağlı tələbimiz xalq tərəfindən hamılıqla dəstəkləndi. Hətta vaxtilə Azərbaycan hakimiyyətinin çox ciddi şəkildə hədəfə götürdüyüm Avropaya inteqrasiya tələbimizə qarşı da biz heç yerdə müqavimət görmədik. Deməli, sadə azərbaycanlılar bizim Avropa İttifaqına inteqrasiya kursumuzu da dəstəkləyirlər. Hər bir azərbaycanlının ürəyindən xəbər verir ki, biz quru sərhədlərinin açılmasını tələb edirik. Milyonlarla insanın həyatını quru sərhədlərinin açılması dəyişdirə bilərdi. Ona görə Azərbaycan hakimiyyəti onu da anladı ki, bizim tələblərimiz legitimdir. Azərbaycan xalqının ürəyindən xəbər verir və həqiqətən də o qonşu ölkələrdəki sərbəst toplaşma azadlığı imkanı Azərbaycanda da olsa, insanlar bu tələblərlə istənilən meydanları, küçələri dolduracaqlar. Ona görə də Azərbaycan hakimiyyəti nə etdi? Azərbaycan hakimiyyəti baxdı, müşahidə elədi ki, hələlik Azərbaycan xalqı kütləvi narazılıq etsə də, kütləvi şəkildə etiraz etməyə hazır deyil. Onu gördülər. Onu da gördülər ki, dünya birliyi də Azərbaycan hakimiyyətinə bugün Ermənistanla sülh üçün etdiyi israrı, məsələn, sərbəst toplaşma azadlığı ilə bağlı etmir. Onlar da sırası ilə hərəkət edirlər. Onlara nəyə görəsə elə gəlir ki, ilk növbədə Azərbaycan-Ermənistan arasında sülh məsələsi həll olunmalıdır və o vaxta qədər əlbəttə bəyanatlar verilir, qətnamələr qəbul edilir. Amma Azərbaycan hakimiyyətindən, məsələn, bugün Gürcüstan hakimiyyətindən olduğu qədər ciddi və sərt şəkildə sərbəst toplaşma azadlığı ilə bağlı tələblər irəli sürülmür. Və bunların hamısından Azərbaycan hakimiyyəti nəticə çıxardı ki, ən azı bir neçə ayımız da var bizim. Hələlik bir az da uzadaq bu prosesi. Xüsusilə indiki kontekstdə ki, bütün bölgə qaynayır.
Gürcüstan qaynayır, yeni bir inqilab ərəfəsindədir. Ermənistanda insanlar bütün günü itaətsizlik aksiyaları keçirirlər, küçələri yollara bağlayırlar, baş nazir hara gedirsə onu blokadada saxlayırlar və bütün bunlar hamısı Azərbaycan xalqını da ruhlandırar və Azərbaycanda aksiyalar daha da kütləvi olar. Hələlik bu mərhələni ötürək biz. Onsuz da indi əlimizdə imkan var dünya birliyini şantaj eləməyə, Ermənistanla sülh bəsləridir. Hələ ki, bütün diqqət yönəlib Ermənistanla sülh məsələsinə, ona sevinsinlər ki, biz Rusiyanın sifarişi ilə Ermənistanla üçüncü bir savaş başlamırıq. Bax, belə düşünürlər onlar. Ona görə də bu qədər bəsdir. Azərbaycan xalqı da ona sevinsin ki, az yaşasa da, hüquqsuz yaşasa da, onlara rəhm elədi, üçüncü bir savaşa salmadı. Bu qədər. Şükür eləsinlər ki, hələ üçüncü savaş da ola bilərdi Ermənistandan, onu eləmədik. Aclıqdır, dözsünlər, dözümlü xalqdır. Hüquqsuzluqdır, bura qədər dözüblər, biraz da dözsünlər. Azərbaycan hakimiyyəti belə düşündü. Xalqımızın bu mərhələdə verdiyi reaksiya nəyi qoydu ortalığa? Məlum oldu ki, bəli, bir daha vurğulayıram. Bizim tələblərimizlə yüz minlərlə insan həmrəydi. O tələblər hamının ürəyindən xəbər verir. Amma hələ də xalqımızın böyük əksəriyyətində belə bir gözlənti var ki, ya ölkənin daxilində hansısa bir qruplar, partiyalar, müxalifət, bizsiz çıxıb meydana bu məsələlərə həll eləsin, ya da dünyada geopolitik şərtlər elə dəyişsin ki, bu məsələlər avtomatik öz həllini tapsın. Çox təəssüf ki, məsələlər belə olmur, əziz həmvətənlər. Bəli, biz əlbəttə ki, baxırıq ki, geopolitik şərtlərin dəyişməsi ayrı-ayrı zamanlarda böyük üstünlüklər qazandırır demokratik mübarizəyə. Amma istənilən halda mübarizəni aparan xalqlar olmalıdır. Ona görə də biz əlbəttə ki, növbəti addımlarımızı da müzakirə eləyəcəyik. Biz sərbəst toplaşma azadlığından heç bir halda imtina etməyəcəyik. Azad seçki tələbimizdən, digər tələblərimizdən heç bir halda imtina etməyəcəyik. Amma bunu açıq bəyan edirəm ki, addımlarımızı sosial sifarişə uyğun atacağıq. Hansı mərhələdə biz xalqımızdan o güclü sifarişi alsaq, o mərhələdə yenidən mitinglərlə bağlı qərar verəcəyik. Hansı mərhələdə xalqımız bizimlə birlikdə meydanlara çıxmağa hazır olacaqsa, o mərhələdə heç biz o razılığı da gözləmədən yenidən meydanlarda olacaq. Yəni istənilən halda biz mübarizənin önündə olacaq. Amma əziz həmvətənlər, siz də etiraf edin ki, yalnız bir neçə min adamın fədakarlığı sayəsində 10 milyonluq bir millətin bütün problemlərini həll eləmək olmaz. Ona görə də hamılıqla düşünməliyik. Bəli, Cənubi Qafqaz indi hal-hazırda taleyi yüklü bir mərhələ yaşayır. Cənubi Qafqazın taleyi həll olunur. Və beynəlxalq şərtlər də bizim xeyrimizə dəyişir. Bunu biz qiymətləndirməliyik və hamılıqla səfərbər olmalıyıq. Öz aramızda müzakirələr aparmalıyıq. Maarifçilik işini, bir-birimizi təsirləndirmək işini davam elətdirməliyik. Amma çox da uzatmadan səfərbər olmalıyıq. Səfərbər olmalıyıq, hamılıqla ölkəni dəyişmək üçün böyük bir hərəkat başlatmalıyıq. Və indiki mərhələdə dünya şərtlərinin bizim üçün daha əlverişli olduğu şəraitdə başlanacaq yeni bir demokratiya hərəkatı əvvəlki illərlə müqayisədə daha yaxşı nəticələr verə biləcək.